Onsuz da biz Ağdamı alacaqdıq. Şuşa götürüləndən sonra, alınmaz qala götürüləndən sonra mənim göstərişimlə növbəti istiqamət Ağdam olmuşdur. Mən də bunu deyə bilərəm və artıq biz elə bir ki, arxa hissədən gələrək tam erməni qruplaşmasını mühasirə alıb məhv edəcəkdik. Və çox güman ki, Ermənistan tərəfi də bunu dərk edib və artıq ağ bayraq qaldırmağa məcbur olub. Bizim qarşımızda diz çöküb. 30 il bizə meydan oxuyan, bizim əsəblərimizlə oynayan, xalqımızı təhqir edən, özündən uydurma qəhrəman düzəldən düşman diz çöktü bizim qabağımızda. Ağ bayraq qaldırdı, təslim oldu və kapitulyasiya aktına imza attı. Və biz Ağdamı bir güllə atmadan, bir şəhid vermədən azad etdik. Prezident İlham Əliyevin Ağdam şəhərində rayon ictimaiyyətinin nümayəndələri ilə görüşü zamanı səsləndirdiyi bu fikirlər 44 günlük vətən müharibəsində Azərbaycan ordusunun ən uğurlu əks-hücum strategiyasının əsasını təşkil edirdi. Hərbi ekspert Ruslan İmamquliyev isə deyir ki, vətən müharibəsində Azərbaycan ordusunun gözlənilməz bu həmləsi düşmən qüvvələrinə sarsıdıcı zərbələr vurmaqla nəticələndi. Təbii ki, Ağdam Xankəndi istiqaməti ən qısa yol olduğu səbəbiylə düşmən də əsas riskləri buradan gözləyirdi və bütün hazırlıqları da bu istiqamətdə idi. Ki, əsas ard-arda eşalonlarla müdafiə rayonlarının olması, fortifikasiya qurğularının olması, hansı ki biz torpaqların işğal azad etdikdən sonra bunu görmüş oluruq rahatlıqla. Və belə bir ərəfədə Azərbaycan silahlı qüvvələrinin cənubdan əməliyyatları icra etməsi, əks hücum əməliyyatlarını icra etməsi xüsusən də və düşmənin bu dövrdə əsas güc və səylərini şimalda Ağdam istiqamətində cəmləşdirilmiş olması bu Azərbaycan silahlı qüvvələrinin taktiki olaraq bir uğuru idi. Və bununla davamında 44 günlük müharibənin sonunda üç tərəfli bəyanatla ki, hansı ki 10 noyabr bəyanatında məhz düşmənin əsas qüvvələrini səylərini cəmləşdirdiyi Ağdam rayonunun bir güllə belə atılmadan Azərbaycana devredilməsi bu çox daha digər bir diplomatik sahədə əldə olunmuş uğur və düşmənin yenilgisi idi. Ruslan İmamquliyev deyir ki, işğalçı ölkənin ordusu Azərbaycan ordusuna əsas zərbəni məhz Ağdam istiqamətinə vurmağı planlaşdırsa da, yüksək peşəkarlıqla idarə edilən müharibə zamanı Azərbaycan ordusu düşmənin bütün gözləntilərini darmadağın etdi. Biz Ağdam istiqamətindən hücum etsəydik nələr ola bilərdi? Təbii ki, daha çox şəhidlərimiz olardı, itkilərimiz olardı və belə bir şəraitdə Azərbaycan silahlı qüvvələrinin məhz şimaldan deyil də cənub istiqamətindən əks-hücum əməliyyatlarını icra etmiş olması. Təbii ki, bu demək deyil ki, biz şimal istiqamətindən heç bir əməliyyat icra etmədik. Məhz oradan da əməliyyatlar icra olundu ki, bir sıra taktiki yüksəkliklərin, o cümlədən Şuşu qovşağının azad olunması, bu da Azərbaycan silahlı qüvvələrinin uğuru idi. Hərbi ekspertin sözlərinə görə müharibənin gedişatında hərbi taktiki gedişlər və düşmənin həmləsinə cavab olaraq ordumuz tərəfindən həyata keçirilən əks hücumlar ermənilərin böyük itki verməsi ilə nəticələndi. Amma bunlarla yanaşı düşmənin gözləmədiyi istiqamətlərdən əməliyyat icra edilərək və dərinliklərinə qədər gedərək Şuşanın azad olunması ilə artıq onlar təslim aktına imzalarını attılar. Və nəticədə onların daha çox hazırlıqlı olduğu üç böyük rayon, o cümlədən Ağdam rayonu tək bir güllə atılmadan azad olunmuş oldu. Qeyd edək ki, 44 günlük vətən müharibəsində rüsvayedici məğlubiyyətə uğrayan Ermənistan ordusu 10 noyabr razılaşmasına əsasən kapitulyasiya etdi. Kəlbəcər və Laçın rayonları ilə yanaşı Ağdam rayonu da bir güllə atılmadan Azərbaycan ordusunun tam nəzarətinə keçdi.